Artıq 3 gündür ölkə gündəmini çalxalayan Sokar əməkdaşlarının Qarabağ qazilərini döyməsi xəbəri ətrafında müzakirələr səngimək bilmir. Sentyabrın 30-da qazilər və bir qrup sakin Binəqədi rayonu Biləcər adlanan şosedə yolu bağlayaraq mövcud duruma etiraz ediblər. Bura Binəqədi rayonu Rəsulzadə qəsəbəsindən Biləcəri şosesinə gələn yoldur. Burada millətin yolu bağlamağına səbəb Qarabağ qazilərini döyməkləridir və onlara qarşı öz hüquqlarını əllərindən alıblar. Və heç kim baxmadı, bunu yəni ayırmadılar. Sizin bu sizin Qarabağ qazisi olduğunuzu yəni xəbərdarlar bilirlər. Çünki qabaq bir partiya dövlər. Uşaqların bu ictimailəşdi. Bütün yəni dövlət qurumları da bildi, xalqımız da bildi. 2 gündən sonra xəbərimiz yoxdur, gəlirik. Cənab prezidentimizdən xahiş edirik ki, yəni bu Qarabağ qazilərinin səsi